Blok imtahanından sonra məndən ən çox soruşulan suallar müəllim tövsiyələridir. Zaten kim əgər WhatsApp-dan yazır, DM-dən yazır, maksimum cavablandırıram. Bütün müəllimləri tövsiyə verirəm uşaqlara. Elə biologiyadan mən istəyirəm ki, bir video çəkim, video haqqında, ətraflı müəllim haqqında sizin danışım, qoy çətinlik çəkməyəsiniz. Biologiyanı gecə-gündüz əzbərləməkdən bezmisiniz. İmtahanda o qəliz sualları görəndə beyniniz qarışır. Narahat olmayın. Sizə elə bir müəllim təqdim edəcəyəm ki, biologiyanı əzbərləmədən, tamamilə məntiqlə çox rahat işləyəcəksiniz. Fidan müəllimə Cəbrailova haqqında danışmaq istəyirəm sizə. Özü MİQ imtahanında 90,5 bal yığıb və təhsili də Bakı Dövlət Universitetinin sabah qruplarıdır. Magistrda Bakı Dövlət Universitetində oxuyub. Hazırda Texniki Təbiət Elmləri liseyində dərsləyir və 2019-cu ildən bu yana yüzlərlə şagirdi qəbula hazırlayır. Sürət qrupları həftədə 3 və daha çox təşkil olunacaq. Əsas qəbul sahəsində ən çox düşmə ehtimalı olan suallar işləniləcək. Dim təkrar qəbulları, model suallar və OTK sınaqları işlənəcək bu sürət qrupunda. Üstəlik hazırda yay qruplarına da qeydiyyat başlanıb 7-ci sinifdən 11-ci sinifə qədər. İlk 5 şagirdə və ya dostunu gətirən hər bir şagirdə tam 20% endirimimiz də var. Köhnə üsulla biologiya oxumağı unudun. Kitabı qarşıma qoyun və səhərdən axşama da oxuyum, əzbərliyim dövrü artıq qurtardı. Fidan müəllimənin şagirdləri mövzuları əzbərləmir, beynində xəritələrini qurur və vizual olaraq bunların hamısını gerçəkləşdirir. Məncə artıq bu qədər məlumat verdim kifayətdir. Elə ən əvvəldə müəllimənin 90,5 balı kifayət qədər yüksək nəticədir. Yəni azdan çoxdan məlumat olan bütün abituriyent, bütün müəllimlər bilir ki, bu Azərbaycan üzrə ən yüksək reytinqli ballardan biridir. Müəllim işə qəbul imtahanında 90,5 bal. Zarafat məsələ deyil. Yəni kim məndən biologiya üçün müəllim axtarırsa, soruşursa, rahatlıqla filan müəlliməni tövsiyə görə bilərəm. Mənə WhatsApp-dan yazın 050 720 92 32 mənim öz nömrəmdir. Mən sizə filan müəllimənin nömrəsini yönləndirim. İzlədiyinizə görə təşəkkür edirəm dostlar. Sağ olun.